Adamla Neşriyatı, 3. Sinif Məntiq, Beyin Gimnastikası kitabı, səhifə 92, sual 2. Bu sualımız şifrələr bölməsinə aiddir. Bizə 2 sütun təqdim olunmuşdur. 1-ci sütunda quş şəkilləri verilmişdir, 2-ci sütunda hərflər göstərilmişdir. Bizdən tələb olunan verilmiş bu 3 şəklin qarşılığının tapılmasıdır. Biz bunun üçün ilk növbədə şəkillər olan sütuna baxmalıyıq. Görürük ki, birinci sütunumuzda 2 ədəd eyni şəkil mövcuddur. Doğrudur, bizdən tələb olunan 3 şəklin arasında qeyd etdiyimiz şəkil yoxdur. Amma biz bunun qarşılığını tapmaqla hərflər olan sütundan ixtisarlar edib, digər şəkillərin qarşılığını tapmaqda daha asan üsul əldə etmiş olarıq. Görürük ki, hərflər olan sütunda, birinci sütunda 2 eyni hərf mövcuddur. Deməli, verilmiş şəklin qarşılığı M hərfidir. Bizdən tələb olunan şəkillər arasında bu hərf olmadığı üçün M hərfi olan bəndi də doğru cavablar arasından silirik. Davam edək. İkinci sütunumuzda 3 eyni şəkil mövcuddur. Hərflər olan sütunda da buna uyğun olaraq 3 ədəd D hərfi mövcuddur. Yəni, verilmiş şəklin qarşılığı D hərfi olmalıdır. Bizdən tələb olunan şəkillər sırasında qeyd etdiyimiz şəkil 2-ci yerdə durduğu üçün biz D hərfini 2-ci yerə qeyd edirik. Görürük ki, A bəndində də uyğunluq pozuldu, amma C bəndində 2-ci hərf D hərfidir, uyğunluq gözlənilib. Amma C bəndini doğru bənd kimi qeyd etmirik, digər hərflərin də doğruluğunu yoxlayırıq. Davam edirik. 3-cü sütunumuzda 2 ədəd eyni şəkil mövcuddur və hərflər olan sütunda da 2 ədəd F hərfi mövcuddur. Deməli, ilk şəklimizin qarşılığı F hərfidir. Bəli, C bəndində bu uyğunluq özünü göstərir. Birinci hərfimiz F hərfidir. Və bizim bir məhcul şəklimiz qaldı. Bu şəkil yalnız 3-cü sütunda mövcuddur. Elə bir hərf tapmalıyıq ki, yalnız 3-cü sütunda mövcud olsun və başqa heç bir sütunda bu hərfə rast gəlməyək. Bizim axtardığımız hərf H hərfidir. H hərfi 3-cü sütunda var və başqa heç bir sütunda yoxdur. Görürük ki, C bəndində də 3-cü hərfimiz H hərfidir. Deməli, bizə verilən şəkillərin qarşılığı F, D, H şəklindədir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.